Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. TikTok icmasının təhlükəsizliyi. Platforma 2024-cü ilin ilk rübündə Azərbaycanda 700 mindən çox video silib. Qısa video çarxlar ilə məşhur olan TikTok platforması, Azərbaycanda platformanın icma qaydalarına uyğunluğunu təmin etmək üçün təhlükəsizliyi əsas prioritet kimi qəbul edir. Bunun üçün platforma icma qaydalarını pozan məzmunu aşkar etmək və tədbirlər görmək üçün innovativ texnologiyalar və mütəxəssislərin köməyindən istifadə edir. Qeyd edək ki, dünyada 40 mindən çox mütəxəssis, o cümlədən Azərbaycan dilini bilənlər, TikTok istifadəçilərinin təhlükəsizliyini təmin etmək üçün məsuldur. Bu ilin yazında platforma yerləşdirilən məzmunla bağlı siyasətini daha aydın izah edən yenilənmiş icma qaydalarını təqdim etdi.